Can kişilər. Kordiseps 5 vacib orqanı sağlam edir. Birinci, ürək. İkinci, ağciyər. Üçüncü, qaraciyər. Dördüncü, böyrək. Beşincisi nədir? Prostatı cavan oğlan prostatına çevirir. 60 yaşına qədər kişilər 2 kapsula gündə 3 dəfə, 60-dan yuxarılar 1 kapsula gündə 3 dəfə. Qadınlar fibromatoz düyünü əridir. Döşdə bəzilər düyünlər əmələ gəlir, əridir. Zob düyünü əridir. Yəni yoxa çıxardır, biləsiniz. Sadəcə 3 dənə içib gəlməyin üstümə ki, bə əritmədir. Sən elə get buna qədər olan xəstəliyini təmizlə, ondan sonra əritsin. Tam məhsul öz sözünü deyəcək, sənin orqanizmanın sağlamlaşma proqramı həyata keçəndə. İltihab əleyhinə köməyi var, qanda olan trombositlərin fəaliyyətini normaya salacaq, laxtalanmanı götürəcək və iltihab bilirsiniz nədir? Belə deyirlər də soyu, etirazların çökmə sürətidir, qanda vaspaleyni. Onu